ABŞ Dövlət Departamenti Rusiya və Ukraynadakı ABŞ vətəndaşlarını dərhal bu ölkələri tərk etməyə çağırıb. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bu barədə ABŞ Dövlət Departamentinin sözcüsü Ned Price keçirilən növbəti brifinqdə deyib. Biz ABŞ vətəndaşlarının təhlükəsizliyinə təsir edə biləcək hadisələrdən məsuluq. Bütün ABŞ vətəndaşlarına Rusiya və Ukraynanı tərk etməyə çağırışımızı bir daha təkrar edirik, deyə o bildirib.